Bu gün mənim ilk fərdi sərgimdir və mən çox həyəcanlıyam və sevinirəm. Gələn qonaqlar mənim üçün çox maraqlıdır. Onlar bu gün mənim əlişlərimi bəyənəcəklərmi? Fatimə 2004-cü ildə Bakı şəhərində anadan olub. O, 5 yaşından rəsim çəkməklə məşğul olur. Dövlət Rəsim Qalereyası və Xətai Sənət Mərkəzinin birgə təşkilatçılığı ilə yaradılan Uşaq Rəsim Yaradıcılıq Studiyasının üzvüdür. Beş ildir məşğul oluram. Çox istedadlı tələbələrimdən biridir. Həm karandaşla, həm boya ilə gözəl rəsimlər çəkir və bu müddətdə elədiyimiz işlərin əsasında bu sərgini təşkil eləmək istədi. Fatimənin əsərlərində rəngarənglik və fərqlilik müşahidə olunur. Fırça Əvəzkarı Respublikada təşkil olunan bir çox rəsim sərgilərinin fəal iştirakçısıdır. Mənim 100-ə yaxın əsərlərim var və bunların 60-ı buradadır. Onların içlərində müxtəlif üslubda ola bilər, peyzaj, abstrakt, portret və bunların içlərində ən sevdiyim peyzajdır. Çünki onu mən rahatlıqda işləyə bilirəm. Və mənim çox sevindirdilər qonaqlar ki, onlar mənim bütün əsərlərimi bəyəndilər. Tədbirin sonunda rəssam dostumuz sərginin təşkilində əməyə keçən və onu dəstəkləyən hər kəsə təşəkkür edib.